Adamları yiyorum. Bura bizə nədir? Bunu biz təzə öyrənmişik. TikTok'a da mən adeta bir həftə falandır qoşuluram TikTok'da canlı yayıma. İndi ona görə də Facebook'da az bütün yaradıcılıq üçün bütün texniki vasitələrdən istifadə eləməlidir. Instagram'dır, TikTok'dur, Facebook'dur. Yaradıcılıq yox, yaradıcılığın təqdimatı üçün. Təqdimatı üçün. Məsələn, sənin gözəl hekayələrin var. Mən istərdim ki, o hekayələrin həftədə bir dəfə müəyyən bir saatda onun TikTok'da qiraətini edilsin. Bu da artıq sənin yaradıcılığın tədrisidir. Bir hekayəni götür oxur. Ya bir romanına götür bir səhifəni oxur. O da roman satıram da alsınlar oxusunlar da. Oxuyum sonra da hələ başa salın bəlkə ki burada. Yox, o da o da bir tədrisdir. Kitabı yazmışsın satırım. Bəlkə kiminsə bir kitab alma imkanı yox. Ay imkanı yoxdur, hədiyyə verək. Nə var ki? Hədiyyə. Və yaxud götür bir dənə hekayəni oxu da nə olur. O hekayəni sən elə qiraət eləyə bilərsən ki, o hekayəyə görə kitabını daha çox alanlar. Sən özünü təqdim eləməlisən. Bu da bir qiraətdir. Yox deyil, bu saat bizim nə televiziyalar. Mən kitablarımı seçkəsində satıram deyin. O limon satan arvadlar olur. Gəlib soruşsan limon biri neçədir deyir, 6'sı 1 manat. Ben de tam onun için satıram kitab. O qiraətlər deyil. Yadıma gəlirsən bir dəfə kitabxananda belə bir qiraət eləyir. Kitabından bir-iki vərəq oxuyurdu. Bu da işdir. İndi bilirsən, mən planlı heç nə eləyə bilmirəm. Yəni onu planlaşdırım, əlimi, qolumu çırmalıyım. Bir dəqiqə bu söhbətimiz canlı yayımız spontan alındı. Sən burada gəldin, təsadüfən səni burada gördüm. Oturduq burada. Ata eləyək, söhbət eləyək, belə falan qaçdıq danışdıq. İndi mən gedim hazırlaşım, burada hekayə oxuyacağım da. O sənin o bəxt tənqid elədiyim o zəif cəhətlərindən biri odur ki, sənin Çöl romanın haqqında 19 məqalə yazır. O 19 yox, o çox. Hələ çox, o məqalələr sənin əlində deyil. Amma tutaq ki, mən sənin yerin olsaydım, onları bir kitab halda çap edərdim. Öz onu yazmış adamlar elə belə adamlar deyildilər, dərsli ədəbiyyat adamları. Bax, onu çap elətdirmək, amma onları ürəyini buz kimi saxlayacaq ki, onları mən öz aklımda saxlaydım. Sonra sən öz romanlarının birini, məsələn, sən onu senari kimi səhnələşdirərsən, o dram teatrlara tamaşaya verə bilərsən. Mən sənin üçün belə pulsuz tövsiyələr verirəm də, o təmənnasız. Pulsuz yox. Pulsuz olmaz, nisiyə tövsiyələr. Nisiyə tövsiyələr. Qardaş qardaşa deməz, mən sənə deyirəm. Böyük romanlarını səhnələşdir. Və dram teatrlara təqdim elə. Və yaxud bunların filmlər çəkilmək üçün sənin gözəl hekayələrin var, ssenarilər var. O filmlərin çəkilməyinə insanlar çox sevirlər, nail ola bilərsən. Sonra sənin romanın var. Onu da sən gecikmədən onu çap elətdirə bilərsən. Hekayələrini çap elətdirə bilərsən. Və mən də səndə bax dediyim o görmək istədiyim mən cəhətləri sənə deyim. Sistemli şəkildə həyatını eləyəcəm, darıxma. Eləmək lazım. Həm də səni bağlayacaq. O səni ədəbiyyata, belə həyata bağlayacaq. Çünki sən həyatın elə bir dövründəsən ki, enerjilisən, işləməlisən. Bunu həyat səndən tələb edir və sənə qarşı çox haqsızlıqlar olurca müəyyən adamlar arasında onların öz işlərinlə onlara əməli cavab verirsən. Bilirəm, xalqım səni çox sevir. Hansı rayona gedirəm, gəlirəm, hamı səndən danışır, mən də səndən danışıram. Bu dediklərimi deyirəm. Yaxşı. Axşam yenə qoşularaq canlıyım. Evdə. Qanlarımı versin. Hava yersən. Qanlarımı verirsin. Mən burada bizə qulaq asanlara, tamaşaçılara bir fakt deyim. Elə bununla da söhbətimizi yekunlaşdırım. Sağ olun. Ha, deyim. Kəramət 6 aylıq idi. Mən sanatoriyaya gəldim, Michelin dolar gəldim. Bir də ayrıla bilmirəm.
uşaqdan, yəni bala kəramətdən ayrıla bilmirəm. Və bunun bir corabı var idi, bir cüt corabı. Ayağından təzə çıxartmışdım. Götürdüm bunu koydum cebime. Ve ben 24 gün kalacağım ve o cebimde bu çorabı da tez öpüldü ve hatta pulumu da çorabın içine koymuştum ki ben onu daha çok elimdeysin ve o kerametin kokusunu çoraptan alırdım. Bir şeyle getirdi ki keramet büyüdü ve sonra keramet öz aile kurdu. Ve bir gün gördüm ki o hadisenin hiç keramete ben danışmamıştım ki ben senin çorabın cebinde geldim. Ve gördüm ki o da Barış'la palacalığında Barış'ın çoraplarının cebine koydu. Barış'ın kenarda çoraplarından öpüyor, onun kokusunu alır. Ne diyeyim? Bu cennet çok itibarlı adamsan. Eğer senin o corab meselesini unutmamsansa, demek Barış öz balasının corabın cebine koyacaq. Bu bir, daxili bir hissdir. Bu nəsildən nəsilə ötürülən gendir. Belə, öpürəm səni. Sağ ol, mən də öpürəm. Sağ ol. Dostlar, təşəkkür edirəm. Belə, nə alındı bilmirəm. Bir saat danışdıq. Öz uşaqdır, gəncdir, xətrinə dəymədim də, bağışlayıram bu dəfə. Bundan sonra bəlkə hərdən belə canlı yayıma çıxıb söhbət Mən edirəm. hazır. Hı? Hazır. Oldu, sağ olun. Sağ ol. Hələlik. Görüşərik.